Adil müəllim, bir sual da mən verim də inşallah. Elə bu dərsə qulaq asmamışdan qabaq biraz indi özümlə danışıram, biraz ümidli idik. Yəni nə bilim ibadət edirik, deyirdik yaxşı olasa. Məsələn düz dərsə qulaq asanda məndə bir bədbinlik əmələ gəldi də. Çünki o dərsdəki olan şeylərin əksəriyyəti baxıb görsən ki, bu dəqiqə öz həyatımızdadır. Da siz deyirik desən bu məndə var, məndə var, məndə var. İnsan belə bədbin notlara köklənib. Bizə bir təsəlli verirdiniz ki, nə təbii. Yəni qalmışdır belə. Bax, deyirsiniz ki, məsələn, insan özündən razı olanda inkişaf dayanır. Həqiqi bu bir səbəb. Bir də nə məsələn ibadət edirik, deyirik ki, bizə əladır, hər şey bir şey deyirik deməsən. Və yaxud da ki, yerimizdə dayanır. İnsan bu gün bir dənə Quran oxuduq və ya bir dənə hədisə qulaq asır. Yerində dayananda da insan qabağa gedə bilmir. Bu da yenə sünnə dəstərlərimizdə var. Yəni ancaq qabağa getmək lazımdır. Bu da bizdə var. Və yaxud da ki, oturduq açıq etiraf edəyik də, hamımız qardaşıq. Oturduğumuz məclislərdə Allah təala təklik Allahda zikr olunur. Ancaq insanlar zikr, ancaq insanlar zikr olunur. Nə qeybət, nə. Bəla içindəyik də, paslanmışıq. Belə, yəni biz necə olacaq? Demirəm, yəni sonluq. Sonra səfərə çıxıb. Kiçicik formada. İndi o həmin şeyləri göstərdiniz səbəblərini. Yəni bir yenə təkrar onu bir xatırlamaq ki, Təşəxmin Üsmü Rahim Allah gətirir ki, hətta bundan 100 il əvvəl belə, yəni alimlər var idi ki, yəni qorxu tərəfini artırmağı yəni üstün görərdir. Məsələn, insan yəni həyatda necə gedişatı necədir? Qorxu və ümiddir, ikisi də olmalıdır. İnsan ölümünə yaxın ümidi çoxaltmalıdır. Ölümünə yaxın, son anlarda Rəbbi barəsində yaxşı zəndə olmalıdır, ümidini çoxaltmalıdır. Amma nə qədər ki, həyatdadır, yəni bəzi alimlər gətirir ki, bərabər olmalıdır ümidlə qorxu. Amma bəzilərdə gətirir ki, qorxu tərəfi daha çoxaldılmalıdır. Hətta şey gətirir ki, hələ 100 il əvvəldir, fəsad deyir, çoxaldığına görə deyir, qorxu tərəfinindir. Elə bir qanaddır da, bir daha çoxaldılmasını üstün görür. Niyə görə çox vaxt görürsən, ümid tərəfi çoxalanda insanda yəni arxayınçılıq yarana bilir də. Arxayınçılıq da yarananda insan sonra qorxu ilə qarşılaşa bilər. Ona görə ilahi hədisdə də deyir, Allah Teala buyurur ki, وَعِزَّتِ وَجَلَالِ لَا أَجْمَعُ لِعَبْدِ أَمْنَيْنِ وَلَا خَوْفَيْنِ Mənin izzətimə və cəlalıma and olsun ki, mən bir qulum üçün İki əminliyi və iki qorxunu cəm etmərəm. Əgər qulum məndən dünyada ikən qorxarsa, narahat olarsa, çəkinərsə, qiyamət günü qullarımı cəm etdiyim gün onu əmin edərəm, qorxusuz edərəm. Əgər dünyada əmin olarsa, qorxusuz olarsa, qullarımı cəm etdiyim gün onu qorxu içərisində edərəm. Yəni, ikisi də cəm olmur. Əgər insan oranın əminəmanlığını istəyirsə, bu gün daha çox narahat olmalıdır. Yəni, bugünkü narahatçılıq insanı əbədi əminəmanlığa gətirib çıxar. Hətta o vaxtı, hətta Həsən Basri Rahim olan dövründə də, gəlsən, insanlar gəlib sual verirlər ki, deyirlər ki, yəni biz elə insanlarla yoldaşlıq edirik ki, yəni onlar elə şeylər danışırlar ki, az qala qəlbimiz yerindən qopsun. Və Həsən Basri Rahim olan deyir, onlara deyir ki, deyir, sizin deyir, elə insanlarla yoldaşlıq etməyiniz, yəni sizi yəni, bu cür qorxudaraq qiyamət günü əmin olmağınız xeyirlidir, yəni o insanlarla yoldaşlıq etməkdən ki, onlar yəni sizə yəni arxayınçılıq verirlər bu dünyada. Sonra deyir, qorxu içərisində olursunuz. Yəni ondansa, yəni nisbətdə, yəni bugün qorxu içərisində olmağınız və yaxud sizi qorxudan insanlarla yoldaşlıq etməyiniz daha yaxşı, daha xeyirlidir. Yəni bu ümid kəsməyə olmaz sözsüz. İnsan ümidi kəssə, artıq yəni fəsada gətirib çıxardı. Ümid də olmalıdır. Amma bu cür fəsadın yayıldığı dövrdə yəni qorxu tərəfini biraz çoxalda bilər ki, yəni həm günahlardan çəkinməsi üçün və həmçinin yəni əməllərə yönəlməsi üçün.